Hər vaxtınız xeyir, kanalımızın dəyərli izləyiciləri, 100 dairəsində ədədlər mövzusunun 3-cü saatında hər birinizi xoş gördük. Bildiyiniz kimi biz 2-ci sinif riyaziyyat dərslərini davam etdiririk və zaman itirmədən vəsaitimizin 14-cü səhifəsindəki tapşırıqları izah etməyə başlayaq. Deməli, əziz dostlar, başlayırıq 1-ci tapşırıqdan. 1-ci tapşırıqda deyilir, şarlara uyğun ədədləri yazın deyə. Təbii ki, şarlar gördüyünüz kimi onluqların üzərindədir, əziz dostlar. 10-10 sayaraq uyğun ədədləri şarların üzərinə yazacaq. 10, 20, 30, 40, 50, 60, 70, 80, 90 və 100. İkinci tapşırığımızda deyilir, ədədlər hansı qayda ilə düzülmüşdür? Bu qayda ilə daha 5 ədədi ardıcılı şəkildə yaz. Birinci ədədlər 5-5 irəliyə doğru saymaqla yazılıb bu qayda ilə. İkinci ədəd 10-10 irəliyə sayma qaydası ilə yazılıb. Üçüncü ədəd 5-5 azalan qayda ilə yazılıb, əziz dostlar. Birinci tapşırıqda 20, 25, 30, 35. 35-dən sonra 5 dənə ədədi yazacaq, əziz dostlar. Biz 40, 45, 50, 55 və 60. İkinci də 30, 40, 50 aradakı fərq 10-a bərabərdir, əziz dostlar. Bunu necə müəyyənləşdiririk? Birinci ilə ikincinin arasındakı fərqi tapsaz, digərlərini tapmaq sizə asan gələcək. 50-dən sonra 5 ardıcıl ədədi yazmalıyıq. 60, 70, 80, 90, 100 deyə yazırıq ardıcılığı. Və üçüncü də 5 vahid azalan sıra ilə gedir. 100, 95, 90. Bundan sonra 8 ədədi yazacaq. 85, 80, 75, 70, 65, 60 kimi bu qayda ilə ardıcıl sırayla davam edəcəyik. Üçüncü tapşırığa keçid alırıq. Samir və Aslan 100 dairəsində ritmik sayırlar. Samir 5-5, Aslan 10-10 sayır. Kim daha çox ədədləri sadalayır? Hər iki ritmik saymaya uyğun ədədləri yazın. Birinci bənddə deyilir. Bunu yazmalıyıq, əziz dostlar. Deməli, belə, yazırıq Samir və Aslan. Samir ədədləri 5-5 sayır, əziz dostlar. Aslan isə 10-10 sayır. 5-5 saymaqla başlayırıq Samirə. 5, 10, 15, 20, 25, 30, 35, 40, 45, 50, 55, 60, 65, 70, 75, 80, 85, 90, 95 və 100, əziz dostlar. Bunların hamısını rəqəmlə yazsanız daha yaxşıdır sizə. Mən sadəcə izah etmək üçün zaman itirməmək xatirinə bu şəkildə yazdım. Aslan isə 10-10 sayır, əziz dostlar. 10, 20, 30, 40, 50, 60, 70, 80, 90 və 100. Bunlardan hansının daha çox sayarkən ədədlərdən istifadə etməsi artıq göz qabağındadır, əziz dostlar. Təbii ki, Samirin saydığı ədədlər daha çoxdur gördüyünüz kimi, ancaq Aslanın saydığı ədədlər isə daha azdır. Hər iki ritmə uyğun yazdıq, əziz dostlar. A variantını tamamlamış olduq. B variantında deyilir, 35-dən 70-ə qədər 5-5 sayın və ədədləri ardıcıl sırayla yazın. 35-dən başlayırıq, 5-5 saymaqla davam edirik 70-ə qədər. 35, 40, 45, 50, 55, 60, 65 və 70. 35-dən başlayaraq 70-də dayanacağımız ədədlərin sayı 35 və 70 daxil olmaqla 8 ədəddir, əziz dostlar. Bir variantını da tamamlamış olduq və 4-cü tapşırığa keçirik. Sayma şərtinə görə rəngli xanaların yerindəki ədədləri yazın. Deyir 1-1 say, 10-10 say, 2-2 say və 5-5 say. 49-dur. 1-1 sayırıq. 50, 51, 52, 53, 54, 55, 56 və 57. 10-10 say deyir. 1, 11, 21, 31, 41, 51, 61, 71 və 81. 2-2 sayırıq. 50, 52, 54, 56, 58, 60, 62, 64 və 66. Əziz dostlar, bir sonraki ədəd, bir əvvəlki ədəddən 2 vahid böyük olmalıdır.
Dördüncü də deyir 5-5 say. 5 vahid artıra-artıra gedirik. 25, 30, 35, 40, 45, 50, 55, 60 və 65. Bu qayda ilə 4-cü tapşırıqı da tamamlamış olduq. 5-ci tapşırıqda deyilir, verilən ədədləri yazın, 1 onluq artırmaqla, 1 onluq azaltmaqla. 1 onluq artırmaqla yazacaq, əziz dostlar. 31 idisə, 1 onluq artıranda, yəni 31 üstə gəl 10-dur, 41-dir. Bu edir, 10 vahid artıranda 56, 28 idi, olur 38. Bir onluq azaltmaqla deyə soruşur bizə, mən izah etmək üçün yazacağım. Azaltmaq üçün deməli, verilən rəqəmlərdən 10 ədədini çıxmalıyıq, əziz dostlar. Birincisi 79 idi, azaldı, oldu 69. 53 idi, azaldı, oldu 43. 62 idi, azaldı, oldu 52. Və beləcə yekunlaşdırmış oluruq. 6-cı tapşırığa keçid alırıq, onluqları toplayın. Cəm verilən ədədə bərabər olsun. Yeni nümunələr əlavə edin. 2 onluqla 5 onluğu toplayanda 7 onluq olur, yəni 70 olur. 1 onluğun üzərinə neçə onluq gəlməliyik ki, 7 onluq olsun? Təbii ki, 6 onluq. 3 onluğun üzərinə 4 onluq gəlsək, 30-un üzərinə 40 gəlmiş və 70 almış olacaq. 2 onluğun üzərinə 5 onluq gəlməliyik ki, cavabı 70-ə bərabər olan 7 onluğu əldə edək. Digərinə 90 ədədi deyir olsun cəmdə, yəni 9 onluq olsun. Birinci misalda 9 onluğa tamamlamaq üçün 7-nin üzərinə təbii ki 2 gəlməliyik. 2 onluq üstə gəli 7 onluq bərabərdir 9 onluq edir. 8 onluq üstə gəli 1 onluq bərabərdir 9 onluq edir. 4 onluq üstə gəli 5 onluq edir 9 onluq. 3 onluq və üstə gəli 6 onluq edir 9 onluq, yəni 90. Və bu qayda ilə tamamlamış oluruq, 7-ci tapşırıqa keçid alırıq. Nalənin yığdığı modeldə 10 qırmızı, 5 mavi, Gülnarənin yığdığı modeldə isə 10 qırmızı, 3 mavi kub var. Hansı modeldə neçə kub var? 2 modeldə cəmi neçə qırmızı, mavi kub var. Məsələn, şəkil çəkməklə həll et, deyir, əziz dostlar. Deməli, əziz dostlar, bu tapşırıq əsasən bacarığın formalaşdırılmasının nəzərdə tutulduğu bir tapşırıqdır. Neyinirik? Təbii ki, hər modeldə neçə kub var deyə soruşur. Nalənin yığdığı modeldə 10 qırmızı, 5 dənə mavi kub varsa, deməli, Nalənin yığdığı modeldə, əziz dostlar, 15 ədəd kub var. Gülnarənin yığdığı modeldə 10 qırmızı, 3 mavi varsa, deməli 13 kub var. Bunu tapdıq. Daha sonra neçə dənə qırmızı kub var? 10 qırmızının üzərinə 10 gəlirik. Əldə edirik ki, ümumi modellərdə 20 qırmızı kub var. Və daha sonra neçə dənə mavi varsa, 5 mavinin üzərinə 3 mavi gəlirik. Bu da edir 8 mavi kub. Belə əziz dostlar, tapşırığımızı yekunlaşdırdıq.